Masallı rayonu ərazisində yol nəqliyyat hadisəsi baş verib. Hadisə Masallı rayonunun Sərçuvar kəndi ərazisində qeydə alınıb. Bakı-Lerik istiqamətində Ələt-Astara magistralında hərəkətdə olan 45 yaşlı Dilqəm Zülfiyevin idarə etdiyi Mercedes Vito markalı mini avtomobili qəzaya uğrayıb. Qəza nəticəsində sürücü və 3 nəfər şəxs, 71 yaşlı Gülxan Mirzəyev, 60 yaşlı Gülnisə Sucayeva və 26 yaşlı Elçin Həsənzadə müxtəlif dərəcəli bədən xəsarətləri alaraq Masallı rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Avtoqəza nəticəsində 4 nəfər, biri cinsi xanım olmaq 4 nəfər daxil olmuşdur. Dərhal lazımi tibbi yardımlar göstərildikdən sonra bir xəstə Lənkəran rayon mərkəzi xəstəxanasına hospitalizasiya olunmuşdur. Bir digər xəstələrdən biri vəziyyət ağır olduğuna görə reanimasiya şöbəsinə yerləşdirilmişdir. Qalan iki xəstə də travmatologiya şöbəsində müalicə almaqdadır. Hal-hazırda vəziyyətləri? Reanimasiyada yatan xəstənin vəziyyəti ağır qiymətləndirilir, digər xəstələrin vəziyyəti stabildir. Qeyd edək ki, son 3 gün ərzində Ələt-Astara magistralında əsasən Astara, Lənkəran, Masallı və Cəlilabad rayonlarında baş verən ağır qəzalarda 4 nəfər ölüb, 7 nəfər müxtəlif dərəcəli xəsarətlər alıb. Faktla bağlı araşdırma aparılır. İlkin Rzayev, Rövşən Almazoğlu, Orxan Aslan, APA TV.